Mikhail Saakashvili Putinin əsridir və istənilən an ölə bilər. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bunu Gürcüstanın baş nazirinin ex-muavini Georgi Baramidze deyib. Ex-prezident nəyə getdiyini bilirdi, lakin o qələbə üçün özünü qurban verərək Gürcüstan xalqı qarşısındakı vədini yerinə yetirdi. İndi o Putinin əllərindədir. Putinin əsridir. Əgər Putin onun ölümünü istəsə, istənilən an ölə bilər, Baramidze bildirib.